2018-ci il artıq 15-16 gündür ki baş girib və Əfqan Muxtarlıq, eyni zamanda Fransada yaşayan blogerin kürəkəni və atası həbs olunur. Sizcə hakimiyyət bu il belə başlaması ilə nə mesaj vermək istəyir cəmiyyətə? Əslində bu tendensiya 2018-ci ildə deyil. Bu xeyli öncədən bu tendensiya gedir. Biz bunların monitorinqini aparırıq. Azərbaycanda kifayət qədər tanınmış jurnalistlər, blogerlər, həbslər yatıblar. Bununla bağlı bilirsiniz ki, Beynəlxalq İnsan Hüquqları Təşkilatlarının çox ciddi şəkildə Azərbaycan hökumətinə baskıları oldu, təzyiqləri oldu. O cümlədən cəmiyyətin özündə bu müzakirələr xüsusilə son 5 ildə son dərəcə aktivləşibdir. 2013-cü ildən sonra bu tendensiya çox yüksələn xətt üzrə gedir. Və təbii ki, sonuncu hadisələrdə xüsusilə altı cızılmalı olan məsələ ondan ibarətdir ki, bu ənənəvi təzyiq metodlarından bir qədər də fərqlənir. Əgər sən xaricdə yaşayan, xaricdə siyasi sığınacaq almış bir şəxsi tutub onu başına torba keçirərək, işgəncə verərək ölkəyə gətirib məhkum edirsənsə, xaricdə yaşayan bir blogerin ailə üzvlərini burada təzyiq edərək polisə aparıb, bundan əvvəl Orduxanla bağlı, sonra Məhəmməd Mirzəli ilə bağlı belə halların olması, əlbəttə ki, bu heç bir əndaziyə sığmır. O baxımdan hesab edirəm ki, 2018-ci il Azərbaycan cəmiyyəti üçün elə də asan il olmayacaq və bu getdikcə cəmiyyətin sıxılması kontekstində olduqca xoşa gəlməz nəticələr yarada bilər. Seçkiyə qədər hakimiyyətin bu məsələdə bir qədər yumuşalacağı gözlənilirdi, çünki beynəlxalq təşkilatlardan da təzyiqlər vardı. Siz nə düşünürsünüz? Seçkiyə qədər bu istiqamətdə bir dəyişiklik olacaq? Mən güman etmirəm. Seçki prosesi hakimiyyətin marağı bundan ibarətdir ki, seçkiləri maksimum sakit şəkildə keçirsin və seçki məcəlləsinə edilən son dəyişikliklərdə diqqət etdinizsə, xüsusilə oradakı dəyişikliklər, yəni iki aspektdən qiymətləndirmək lazımdır. Biri, Konstitusiya referendumundan sonra, 2016-cı referendumundan sonra irəli gələn məsələlərdir. Digəri isə seçki praktikası zamanı ortaya çıxan məsələlərdir və orada xüsusilə vətəndaşların seçki prosesinə gəlməməsi üçün dolayısıyla qanunvericilik o istiqamətdə dırnaqarası təkmilləşdirilir. Yəni, hakimiyyət hətta bu gün maraqlıdır ki, bəli, seçki prosesini elə hər kəs baykot etsin, seçki prosesində vətəndaş iştirak etməsin. Yəni, mənim demək istədiyim məsələ ondan ibarətdir ki, biz cəmiyyət olaraq seçkiyə münasibətimizi hələ tam aydın şəkildə müəyyən edə bilməmişik. Bu, baykot olacağı təqdirdə bundan nə qazanacaq və ya iştirak olacağı təqdirdə nə qazanacaq? Bununla bağlı suallar çox aydın olmalıdır ki, cəmiyyət də buna müvafiq şəkildə hazırlansın. Bildirilir ki, bu il birinci vitse-prezident Mehriban Əliyevə namizədini verəcək və o qalib gələcəyi təqdirdə siyasi məhbuslar rahatlıqla azadlığa çıxacaq. Siz bu fikirlər hansısınız? Mən hesab etmirəm ki, hakimiyyət düşərgəsində namizəd dəyişikliyi baş verəcək. Mənim təhlillərim bundan ibarətdir ki, hakimiyyətin İlham Əliyevlə davam etməməsi üçün elə də bir əsas yoxdur. Bugün hakimiyyət üçün hansı bir çətinlik var ki, hakimiyyət o çətinliyə görə öz namizədini dəyişsin. Və faktiki olaraq ictimai rəylə hesablaşmayan bir hakimiyyət üçün nə beynəlxalq təzyiqlər, nə ölkə daxilindəki ictimai münasibətlər, ictimai rəy onu bu barədə narahat etmir. Və hesab edirəm ki, elə hakimiyyət öz ənənəvi namizədi ilə davam edəcək. Sizcə beynəlxalq təşkilatlar bu həbsdə olan jurnalistlərlə bağlı ölkəyə Azərbaycanın niyə təzyiqləri artırmır? Doğrudan da beynəlxalq təşkilatların Azərbaycandakı siyasi proseslərlə bağlı yanaşması tənqid olunmağa layiqdir. Çünki burada göstərilən münasibət Azərbaycan demokratik cəmiyyəsində, müstəqil insanlarında bir necə deyək, bir ruh düşkünlüyü yaradır, bir suallar doğurur. Necə ola bilir ki, başqa ölkələrdə bundan daha az olan baskılara son dərəcə sərt reaksiyalar olduğu halda Azərbaycana bu edilmir. Mən beynəlxalq təşkilatların nümayəndələri ilə görüşdə də bu barədə bəzən suallar vermişəm. Maraqlı cavablar olubdur. Hesab edirəm ki, bu biraz da bizim yerləşdiyimiz coğrafiyaya bağlıdır. Azərbaycanın bir tərəfində Rusiya, bir tərəfində İran var və qərb dairələrində böyük əksəriyyətdə belə bir düşüncə var ki, Azərbaycan hakimiyyətinə çox baskı ediləcəyi təqdirdə biz ümumiyyətlə orada daha arzu olunmaz bir siyasi mühitin yaranmasını müşahidə edə bilərik. Mən bu barədə konkret olaraq
bir şey deyə bilmirəm ki, fikirlər nədən ibarətdir. İndi kürd diplomatiyası ilə bağlı, rüşvətlə bağlı müəyyən fikirlər səslənir. Bunların da təbii ki, rolu var. Ancaq hesab edirəm ki, burada biraz da qeyd elədiyim kimi Avropanın hələ qərbin bizim coğrafiyamıza birbaşa maraqlarının tam fokuslaşmaması ilə bağlıdır. Kürd diplomatiyasına toxundunuz. Bir neçə gün öncə Avropa Şurasının Parlament Assambleyasında olan deputatlarımız geri çağırıldı. Həmin deputatların adı Kürd diplomatiyasında səsləndirilmişdi. Sizcə bunun hakimiyyət bir daha bu məsələnin düzgünlüyünü bildirmək istədi? Əslində orada o məsələlərlə bağlı çox geniş bir tədqiqat aparılır qərb dairələrində və müəyyən nəticələr də var. Bununla bağlı bilirsiniz ki, bir sıra Avropa dövlətlərində cinayət işləri başlanılıbdır. Bir neçə şəxs var ki, buna görə siyasi kariyerasına son qoyulubdur. Parlamentari kimi müəyyən qədər təzyiqlər altına düşübdür. Və ola bilsin ki, həmin o istintaq işlərində adı keçən şəxslərin, o araşdırmalarda adı keçən şəxslərin o siyahadan çıxarılması bir qayğısı var Azərbaycan. Hökumətə də düşünür ki, birdən belə bir hal baş verə bilər ki, bu istintaq işləri irəliləyər və bu şəxslərin həbsi ilə bağlı müəyyən tədbirlər keçirilə bilər. Bilirsiniz ki, Amerikada elə Türkiyə ilə bağlı belə işlər aparılır Rıza Zərraf məsələsi ətrafında və Türkiyə hökuməti ilə bağlı çox ciddi qalmaqallar var. Görünür bir qabaqlayıcı tədbir də var burada. Həm də başqa tərəfdən, məncə bizim Avropada Azərbaycanı təmsil edən deputatlarımız bizim ölkəmizin maraqlarını təmin etməyib. İndiyə qədər daha çox hakimiyyətin maraqlarını təmin edib. Amma indi proseslər göstərilir ki, artıq bunlar hakimiyyətin maraqlarını da təmin edə bilmir. Görünür ki, bu da onların bu və ya digər şəkildə o prosesdən geri çağırılması ilə nəticələnib.